Çıxış üçün səhnəyə millət vəkili akademik Rafael Hüseynov dəvət olunur. Əziz rübabə sevərlər, dəyərli dostlar, xanımlar və cənablar. Novruz astanasında, bu əziz məkanda Azərbaycan mədəniyyətinin parlaq hadisəsi. Elə bu səhnədən 10 illər öncə Azərbaycan insanının qəlbini fəth etməyə başlamış və 90-cı Novruzunun ərəfəsində olan böyük sənətkarımız, unudulmaz Rübabə xanım Muradova haqqında düşünürük. Rübabə xanım Muradova haqqında düşünmək, Güney Azərbaycan haqqında düşünmək deməkdir. Rübabə xanım haqqında düşünmək, Aras haqqında, 21 Azər haqqında düşünmək deməkdir. Rübabə xanım haqqında düşünmək, həsrətlər, ayrılıqlar barədə düşünməkdir. Rübabə xanım haqqında düşünmək, muğamatımız, el havacatımız haqqında düşünməkdir. Rübabə xanım haqqında düşünmək, Leyli haqqında düşünməkdir. Dahi Nizami, dünyada hər bir şey cəzbə bağlıdır. Filosoflar onu eşq adlandırır, deyirdi. Bu həqiqətən belədir. Və Rübabə xanım Muradovanın ömür yolunu, taleyini indi, vaxtın bugünkü hündürlüyündən seyr eləyirkən onu görürük ki, sanki onun keçdiyi bütün yol irəlicədən ölçülü biçiliymiş və o məhz bu cür həyat, bu cür taley yaşamalıymış. Rübabə xanım Muradova valideynlərinin verdiyi addır, rübab adı daşıyırdı. Rübab bir musiqi alətidir və ən qədim musiqi alətlərindəndir. Və elə doğuluşundan, dünyaya gəlişindən onun adında musiqi vardı, varlığında musiqi vardı və adındakı, varlığındakı musiqini bütün ömür boyu daşıdı. İlk tələbəlik illərindən mən 70-ci illərdə Rübabə xanımla tanış olmuşdum və o zamanlar mən 1000 il əvvəl yaşamış böyük bir sufi şair Baba Tahir Ürgan'ın yaradıcılığını araşdırırdım. Onun şiirlərini farsçadan Azərbaycancaya tərcümə eləmişdim və günlərin birində onun köhnəlməz beytlərindən birini Rübabə xanım üçün oxudum. Dozolfunət bovət tari robabəm, çəmiyxahi əzin hali xərabəm, teke bamu səriyyari nədari, çəra hərni məşəv ayi bixabəm. Zülfün rübabımda simdir salır səs, insaf et, cövr etmə, qalmadı nəfəs. Niyə gündüz məndən hey uzaq qaçıb, gecələr yuxuma girirsən əbəs? Rübabə xanımın bu şiir, İki baxımından çox xoşuna gəldi. Birincisi ona görə ki, 1000 il əvvəlin şeirində ilk dəfə ədəbiyyatda rübab musiqi alətinin adı bir şeirin içərisində keçirdi. Amma bir başqa nöqtəyi nəzərdən də çox ürəyinə yatıbmış o şeir. Mənə dedi ki, bir də söylə, dedim, yazdı. Və dedi, bu şeir mənim taleyimə, ömrümə çox oxşayır. Zarafatla dedim ki, sizin taleyinizə niyə oxşayır ki? O kimdir ki? Gündüzlər sizdən uzaq qaçıb, gecələr sizin yuxunuza gəlir. Gözlərinə bir kədər qondu, dedi ki, gündüzlər mənim əlim çatmayan, amma gecələr yuxuma gələn Ərdəbildir. Rübabə xanım Muradova 90 il öncə Azərbaycanın gözəl bir torpağında Ərdəbildə dünyaya göz açdı. Və adı kimi gələcəkdə onun taleyini, yolunu müəyyənləşdirəcək, onu rübabə eləyəcək, bütün Azərbaycanınki eləyəcək səsi də elə doğuluşundan ona qismət idi. Onun babası Kəblə Muradın da, atası Mirzə Xəllin də Rübabə Muradovanın özünün mənə söyləməsinə görə çox yaxşı səsləri, avazları olmuşdu. Üstəlik atası Mirzə Xəlil həm də yaxşı ney çalırmış. Uşaq çağlarından musiqinin əhatəsində böyüyürdü və onu da söyləyirdi ki, hərdən deyir, anam həyətdə təndirə çörək yapırdı, atam otururdu eyvanda, ney çalırdı və deyir, o günlərin ətri, o günlərin əks sədası bugünəcə mənim içərimdədir və o xiffət hər zaman mənimlə birgə yaşayır. Bir neçə gün öncə mən Rübabə xanımın bacısı Tahirə xanımla görüşdüm, amma Tahirə xanımla 80-ci illərin əvvəllərində Rübabə xanımla ayrılığın lap
ilk həftələrində də görüşmüşdük. Və o vaxt Rübaba xanımın artıq xəstə olarkən, 1983-cü ildə xəstəxanadaykən söylədiyi niskilli bir xatirəni mənlə bölüşdü. Rübaba xanım o xəstəxanada olduğu, əbədi ayrılığın lap ərəfəsində dayandığı günlərdə bacısına söyləyibmiş ki, Allah qismət eləyiydi, sağalıydım və Allah onu da qismət eləyiydi ki, yolum Ərdəbilə düşəydi, dizin-dizin sürünə-sürünə gedərdim o həyətimizə, o bizim yaşadığımız evin kandarına başımı qoyardım, ölərdim və mənim üçün bu dünyanın ən xoşbəxt ölüm olardı. Amma xoşbəxt ölüm haqqında düşünsə də, Rübaba xanım əbədi dirilik qazanmış insanlardan biridir. Və ilk yeniyetməlik çağlarından həyat onu təlatümlü bir gedişatın içərisinə atdı. Bəlkə də sizin aranızdadır, bu gecədə o da iştirak edir. Bir neçə gün öncə biz Rübaba xanımın yeniyetməlik, gənclik rəfiqələrindən biri ilə üzvəydik. Adila xanım Çernik Bülentlə. O, Rübaba xanımdan bir yaş böyükdü və tali ilə gətirmişdi ki, onlar Güney Azərbaycandakı çox ümidli, arzulu, istiqlal havası ilə daşan günlərin içərisində qovuşmuşdular. İranda tamam yeni bir dövr başlanırdı. Güney Azərbaycanda istiqlalın yaxın hənirtisi hiss olunurdu və çox keçmədi ki, Təbrizdə azadlıq bayrağı yüksəldi, Azərbaycan Milli Hökumətini qurdu və o yolda çalışan, o yolda mübarizə aparanların içərisində vətəni candan sevən çox insanlar vardı və bu gənc insanlar da o Adilə xanım da, Rübaba xanım da o gənclər təşkilatının sırasında baxmayaraq ki, 13-14 yaşında sütül yeniyetmə qızlardılar, onlar da qoşulmuşdular bu hərəkata və onları çox xoşbəxt bir gələcək gözləyirdi. Azərbaycan istiqlal bayrağını ucaltmışdı. Güney Azərbaycanda tamam yeni bir səhifə açılırdı. İnsanlar fərəhlə, səadətlə doluydular. Amma o istiqlalın ömrü bircə il çəkdi. 21 Azərdə başlanan 1945-ci ildə yol, elə 1946-cı ildə 21 Azərdə dekabr ayında sona çatdı. Və o insanların əksərinin taleyi çox maceralı oldu, kədərli oldu. Bir çoxunun ki, faciəli oldu. O, böyük istiqlal sevincindən sonra acılar vardı, itkilər vardı. Sonu görünməyəcək qədər uzun mühacirətlər vardı və Rübaba xanım da arazı aşaraq bu Azərbaycana, Quzey Azərbaycana gəldi. Bir müddət o Salyanda, Sabirabadda yerləşmişdilər. Mən ona görə bunu söyləyirəm ki, bugün sadə bir gün deyil, bugün tarixi bir gündür və bu məkan da adi bir məkan deyil. Bu yer mənim üçün çox əzizdir, çox müqəddəsdir və mən həmişə bu səhniyə çıxanda çox dərin bir həyəcan hiss olur mənim içərimdə. Ona görə yox ki, çox insanın qarşısında dayanıb danışıram. O həyəcan hissi mənim içərimdə ona görə həmişə var ki, bu səhnədə, bu zalda həmişə tarixin arxada qalan 10 illəri boyunca Azərbaycanı Azərbaycan eləyən, Azərbaycanı böyük eləyən nəhəng şəxsiyyətlər əyləşiblər. Burada gözəlliklər yaradıblar, elə gözəlliklər yaradıblar ki, onun əks sədası çox uzaq gələcək zamanların içərisində də həmişə var olacaq. Və mən bu səhnəni göz önünə gətirəndə tarixi də görürəm. Burada Bülbülü də görürəm, Zülfad Gözəlovu da görürəm, Xan Şuşinskini də görürəm, Maestra Niyazini də görürəm və silsilə böyük insanları, o insanlar ki, onlarla Azərbaycan gözəldir, Azərbaycan böyükdür. Və ilk dəfədir ki, burada Rübaba xanım Muradovanın yuvarlaq bir il dönümü qeyd edilir. Rübaba xanım həyatdan erkən getdi, 50 yaşında. Onun 50 yaşının tamam olduğu vaxtlar artıq çox üzgün, xəstə olduğu zamanlar idi. Yubiley, belə bir bayram keçirmək kimsənin yadına düşmədi. 60 yaşı tamam oldu, 70 yaşı, 80 yaşı yada düşmədi. Və ilk dəfədir ki, burada, bu əziz məkanda, bu şərəfli məkanda Azərbaycan filarmoniyasında o yerdən ki, 70 il öncə Rübaba xanımın yolu başlanmışdı, indi onun 90 yaşı bayram olunur və onun haqqında onun bütöv surətini canlandıracaq gərək sözlər deyilsin burada. Və Rübaba xanım haqqında Azərbaycan mətbuatında
İlk nisbətən böyük yazı 1956-cı ildə işıq üzü görmüşdü. Baxmayaraq ki, 1946-cı ildə sərhədə keçib bu itaya gəlmişdilər. 1956-cı ildə işıq üzü görmüşdü Azərbaycan qəzetində, Ərəb əlifbası ilə nəşr edilən qəzetdə. Onu da təbii ki, çox adam oxuya bilmirdi. Və o qəzeti çox əziz bir yadigar kimi saxlayırdı Rübabə xanım. Həmişə də fəxirlə deyirdi ki, firqəmizin qəzetində çıxıb o yazı. Və 1956-cı ildən sonra mən tələbə ikən onun haqqında məqalə yazdım. Mərhum bizim dəyərli yazıçımız Xalidə Hasilova Azərbaycan Qadını jurnalında o yazını çap elədi 1977-ci ildə. Təsəvvür eləyin, o qədər böyük bir sənətkar haqqında, bu qədər böyük vaxt aralığında iki böyük yazı çıxır. Əlbəttə ki, bu cür insanlara gərək həmişə diqqət daha çox olsun. Onlar həmişə qələmin də, mətbuatın da, yazı pozunun da diqqət mərkəzində olmalıdırlar. Və ona görə deyirəm ki, onun bugünkü yubileyi, 90 illik yuvarlaq il dönümü sadə hadisə deyil, onun biografiyasında və Azərbaycan mədəniyyətinin biografiyasında qalan hadisədir. Və tali ilə gətirmişdi ki, o balaca salyan onun həyatının yeni bir mərhələsinin başlanğıcına çevrildi. Orada Qulu Əsgərov kimi dəyərli bir sənətkarla yolları rastlaşdı. Qulu Əsgərov onun ilk müəllimlərindən birinə çevrildi. Baxmayaraq ki, bir əyalət şəhəri idi, amma o dövrdə Azərbaycanın dörd bucağına Bakının ən aparıcı teatrlarının, konsert birliklərinin təmsilçiləri gedirdilər, konsertlər verirdilər, tamaşa verirdilər. Rübabə xanım məsələn mənə söyləyirdi ki, o yolunu başlayanda həmin o Qulu Əsgərovun yaxından köməkliyi ilə həm dramatik rollər oynayırdı. Məsələn, Cəfər Cabbarlının Solğun Çiçəklərində Saranı oynayırdı. O biri tərəfdən də Arşın Malalanda çıxış eləyirdi, O Olmasın Bu Olsun da çıxış eləyirdi. Və Qulu Əsgərov onun həm bir aktrisa kimi, həm bir müğənni kimi açılışmasında, puxtələşməsində, yetişməsində çox zəhmətlər çəkmişdi. Və o da çox təbii bir sənətkar idi və iki təbii sənətkarın qovuşuğundan da elə o səhnənin özündə gələcək Leylinin, gələcək əslinin ki, onları Azərbaycan səhnəsində Rübabə xanım Muradova təkrarsız yaradırdı, təməlləri orada qoyulurdu. Rübabə xanım o illərin xatirələrini mənə söyləyirdi. Deyir, günlərin birində böyük aktyorumuz Azərbaycan dram tarixinin ən müstəsna simalarından biri Ələsgər Ələkbərov gəlmişdi. Vaqif tamaşası göstəriləcəkdi. Təbii ki, Vaqif rolündə Ələsgər Ələkbərov idi. Amma Xuraman rolünü oynayacaq aktrisa xəstələnmişdi. Mənə deyir, dedilər ki, tamaşada, əsərdə o Xuramanın onsuzsa hissəsi çox deyil, sən onu yola ver. Deyir, mən də hələ Cənubdan təzə gəlmişdi. Hətta xeyli illər sonra da o Cənub ləhcəsi onun danışığında hiss olunurdu və danışıqda, adi məişətdə bu şirin görünsə də, səhnədə, efirdə, ekranda o ləhcə əlamətləri istər-istəməz biraz diksindirir tamaşaçını. Ona görə də deyir ki, axı məndə bir ləhcə var, biraz bəlkə yaxşı qarşılamadılar. Deyirlər, yox da başqa çıxış yolumuz yoxdur, sən oyna bu rolu, onsuz da bilirsən sözü də, filanı da. Deyir, mən də çıxdım, başladım oynamağa. Təbii, o nəhəng Ələsgər Ələkbərovun yanında, digər böyük aktyorların yanında bu yolunu təzə başlayan bir həvəskarın təbii ki, ifası o qədər də uğurlu deyildi. Amma deyir, içərimdə bir inatkarlıq vardı, bir özünü təsdiqləmək şövqü vardı. Deyir, dedim, indi mən göstərərəm sizə. Deyir, o özünü Xuramanın qayadan atmaq səhnəsi gələndə başladım bir Bayat Kürd oxumağa. Bayat Kürdü başladım oxumağa, indi dram teatrında da oxumaqlar olur, amma yarım dəqiqə, bir dəqiqə uzaq başı, dəqiqə yarım. O bir bəzək kimidir. Deyir, mən 20 dəqiqə Bayat Kürdü oxudum, cəmaat əl çaldı, deyir, başa idim, özümü qayadan atdım. Və onun həyatında belə epizodlar da olmuşdu. Və gəldi Bakıya, bura, Azərbaycan Dövlət Filarmoniyasının xorunda oxumağa başladı. Mahnı və rəqs ansamblinin solisti oldu. Xorda oxuyurdu, amma Allah Rübabə Muradova kimi insanları xorda oxumaq, çoxlarının içərisində əriyib itmək üçün yaratmır. Onlar gəlirlər bir ulduz kimi parlaq olurlar və gec tez Rübabə görünməli idi. Və onun, düşünürəm ki, Azərbaycan musiqisində parlamasının əsas səbəbkarlarından biri bizim unudulmaz tarizənimiz Bəhram Mansurov olub. Bəhram Mansurov deyir, mən günlərin birində bu filarmoniyada onun oxusunu gördüm, hərəkətlərini, cəmalını müşahidə elədim. Fikirləşdim ki, bizim teatrın, operanın ona ehtiyacı var. Çünki bizim opera teatrı şərəfli bir yol keçmişdi. 1908-ci ildə Üzeyir bəyin Leyli Məcnunu ilə yolunu başlayan
Azərbaycan operası artıq 1954-cü ildə sıra-sıra leylilər görmüşdü. Mən o ilk leylilər Əbdürrəhim Fərəcov ki, kişi idi, qadın rol oynayırdı, Əhməd Ağdanız ki, kişi idi, qadın rol oynayırdı, Hüseyin Ağa, Hacı Baba bəy, onları qoyuram bir kənara. Sonra qadın leylilər gəldi. Həqiqət xanım Rızaeva, Süreyya Qacar, Yavər xanım Kələntərli, Gülxar Həsanova, Sara Qədimova, neçə-neçə başqaları. Və 1954-cü ildə deyir, mən İçəri şəhərdə yaşayırdılar, getdim ora. O vaxt deyir, artıq ərə getmişdi, uşağı da vardı və deyir, mən gördüm ki, bu əri ilə danışılası deyil, münasib bir adam deyil. Amma qaynatası məni tanıdı, amma deyir, qaynatası məni köhnə İçəri şəhərli olduğuna görə əmim Mirzə Mansura oxşatdı, dedi ki, qızım, dur. Mirzə Mansur gəlibsə, dur onunla get, nə deyirsə elə. Deyir, gətirdim bunu operaya və Rubaba xanımın gəlişi ilə opera teatrının həyatında tamam yeni bir mərhələ başlandı. Bizim bir-birindən gözəl, bir-birindən misilsiz leylilərimiz olub. Ancaq Rubaba xanımın leylisinə çatan leyli olmayıb. Rubaba Muradova yalnız 7-ci əsrdə yaşamış, Qeys ibn Müləvvəhin sevgilisi olmuş leylini oynamırdı ki. O həm də öz taleyini oynayırdı. Hər dəfə öz həyatını yaşayırdı leyli surəti ilə. Ona görə onun leylisi bənzərsiz idi və heç kimin yarada bilməyəcəyi ucalıqdaydı, yüksəklikdə idi. Rubaba xanım Muradova Azərbaycan operasının səhnəsində bir-birindən gözəl surətlər yaratdı. Yeni bir qaleriyaya ki, o Azərbaycan opera tarixində həmişə iftixarla anılacaq. O rollərin bir çoxu Rubaba Muradovadan sonra yetim qaldı. Ondan əvvəl buğamat oxumuş qadınların hamısından fərqləndi. Onların da gözəl səsləri vardı, bir-birindən məlahətli avazlardı. Ancaq Rübaba xanım onların hamısından seçdirən bir başqa keyfiyyət də vardı ki, o klassik ədəbiyyatı da bilirdi, şeiri də bilirdi, şeirin oxuduğu sözlərin mənasını da dərindən anlayırdı. Ona görə də içərisindən keçərək, ruhundan keçirdərək bu sözləri avazı ilə, misilsiz avazı ilə canlandırdığından onun oxusu hər kəsinkindən üstün olurdu. Və bizim böyük sənətkarımız Əhməd Bakıxanovun Rübaba Muradova haqqında bir sözü var. Deyirmiş ki, Rübaba Muradova gahgir oxuyandı. Bu həqiqətən belə idi. Rübaba Muradova ovqat oxuyanıydı, əhval-ruyə oxuyanıydı. Onun taleyi öz yerində, amma həmin andakı əhvalı, o andakı onun içərisində yaşadıqları nə dərəcədə münasib idisə, o dərəcədə də gözəl oxuya bilirdi. Və həmişə eyni cür oxumurdu. Əgər onun o damarı titriyirdisə, o içərindəki damar, onda o misilsiz müstəsna olurdu. Məsələn, Rübaba xanım Muradovanın oxuduğu şur da var, ayrıca Seygah da var, Humayun da var. Bir-birindən gözəldir, eşitmişsiniz. Amma onun gəl bizə yar oxuyur, gəl bizə yarın içərisində bir balaca parça muğam ifa edir. Müstəsnadır, çox gözəldir həddindən artıq, əvəzsizdir. Və bir dəfə soruşdum ki, Rübaba xanım, niyə görə bax, bu cür gözəl alındı bu? Dedi ki, studiyada biz yeni ifaları yazırdıq və xeyli gec saata qədər uzandı bizim yazılışlar. Çox da yorulmuşdum. Deyir, amma təzəcə xalq artist almışdım, bu da 1971-ci ildir. Deyir, mənim üçün çox əziz olan bir insan məni təbrik eləməmişdi. Sonra soruşmuşdum, o əziz adam kimdir, demişdi Əbülfət Əliyev. İçərimdə o inciklik birdən deyir, o yadıma düşdü və o inciklik hissiyatı içərimdəki bir ağrının təsiri ilə başladım oxumağa, ona görə o cür gözəl alındı. Yəni, bu sözü ona görə gətirirəm ki, Əhməd Bakıxanov deyən düzdür. Həqiqətdir ki, o gahgir oxuyan idi. Onun oxusunda məhz o həmin anda içərisindən keçən yaşantıların, hissiyatın birbaşa təsiri var idi. Rübaba Muradova Azərbaycan insanına elə bir irs yadigar qoyub ki, o irs bundan sonra yüzillər boyu yaşayacaq. Azərbaycan insanının musiqi ruhu, Azərbaycan dili, Azərbaycan milləti var olduqca o ifa həmişə yaddaşlarda səslənəcək. Azərbaycan ədəbiyyatı zəngindir və bu ədəbiyyatın bir neçə min illik tarixi boyunca bir-birindən üstün gözəl əsərlər yaranıb. Amma o əsərlərin içərisində bir də Şəhriyarın Heydər Babaya salamı var. Heydər Babaya salam niyə görə digər bütün başqa əsərlərdən fərqli olaraq Cənubi Azərbaycanda da sıra-sıra şairlər olub, yazıçılar olub, yazıblar, bugün də yazırlar. Və həmin o Heydər Babaya salama da yüzlərlə cavablar yazılıb. Heç biri Şəhriyarınkına çatmayıb. Çünki Şəhriyar içərisin yazıb, ruhun yazıb. O tərzdə yazıb ki, məhz Rübaba o cür oxuyurdu. Heydər Baba, yolum səndən kəc oldu.
Rubaba xanım Heydər babaya salamı oxuyub, bu misra ilə başlayan parçanı oxuyur. Heydər baba yolum səndən kəc oldu və istər istəməz elə oxuyur ki, başqa adam heç vaxt o cür oxuya bilməz. Çünki onun da yolu həyatının başlanğıcından kəc oldu. Davam eləyir ki, bilməz idim, döngəlik var, dönüm var, ayrılıq var, itkinlik var, ölüm var. Ayrılıq, itkinlik, ölüm, döngələr, dönümlər hər kəsin ömründə var. Ancaq rübabanın ömründə bu itkinliklər, bu dönümlər və dönüklüklər o qədər çox olmuşdu ki, o qısa ömrü xeyli dərəcədə yaralamışdı. Ona görə onun oxularında həmişə bir ağrı vardı, onun oxularında həmişə bir məxsusi həssaslıq vardı ki, başqa ifalarda yox idi. Yəni, Heydər babaya salama sıra-sıra musiqilər bəstələnib, çoxları oxuyur. Elə rübabənin oxuduğu kimi həmin o mahnını da başqaları ifa edirlər. Amma heç biri rübabə kimi oxuya bilmir. Çünki Şəhriyar hansı hisslərdən o misraları qələmə alıbsa, elə həmin hisslərlə də o misraları Rübabə Muradova canlandırıb. Rübabə Muradova işraqı idi, gəldi burada, Muradova oldu. Rübabə Muradova sıradan olan bir Azərbaycan qızıydı, gəldi, bütün Azərbaycanınki olan bir müstəsna xanıma çevrildi. Uşaqlıq illərini xatırlayırdı, 40-cı illəri. Deyirdi ki, o vaxtarmış ki, Sovet ordu hissələri İrana gedibmiş, Təbrizdə, Ərdəbildə, digər yerlərdə varmışlar. Təbii ki, o Sovet ordu hissələri əsasən Azərbaycandan gedən hərbiçilərmiş və Ərdəbilin üstündən, Təbrizin üstündən təyyarələr uçurmuş. Rübabə xanım söyləyirdi, xatırlayırdı ki, baxırdıq o təyyarələrə, deyir, mən də uşaq idim. Bilirdik ki, bu Azərbaycandan, o tayki Azərbaycandan uçub gəlmiş təyyarələrdir. Deyir, ürəyindən keçərdi ki, kaş nə olaydı o təyyarə, mən də alaydı qanadına, aparaydı o biri Azərbaycana, Qüzey Azərbaycana. Mən də çıxaydım səhniyə, o oxuyanlar ki, səsini radioda eşidirik, onlar kimi oxuyaydım və məni bütün millət dinləyirdi. Rübabə xanım Muradovanı təyyarə yox, tarihin küləkləri qanadlarına aldı, gətirdi bura, Sovet Azərbaycanına. Gəldi səsi ilə bütün Azərbaycanı fəth elədi. Onun səsi dönə-dönə özünün keçə bilmədiyi arazdan o taya keçdi. Və Rübabə xanım Muradovanın o böyük arzusu var idi ki, getsin, təzədən Güney Azərbaycana qovuşsun, Ərdəbli görsün, o tanış məhəllələrdən, o tanış küçələrdən keçsin, o doğma evinə getsin, ona nəsib olmadı. 83-cü ildə həyatdan getdi. 10-cu ildə yaşasaydı, 50 yaş, nə yaşdı ki? 60-ına da çata bilərdi, 70-inə də çata bilərdi. Ancaq təəssüflər ki, ona nəsib olmadı. Elə bir musiqi incilərindən ibarət çələn kördü ki, Azərbaycan insanına, Rübabə Muradova bundan sonraki çox 10 illərin və 100 illərin içərisində də yaşayacaq. Onun 90 yaşının bayramı da bugün 100 yaşı dolacaq, 120 yaşı da, 150 yaşı da. Bizim heç birimiz olmayanda da Rübabə Muradova olacaq, yenə həmənki kimi gənc olaraq qalacaq. 70 il bundan öncə, 70 ildən biraz da əvvəl bu səhnədən yolunu başladı. 60 il əvvəl, 50 il əvvəl bu səhnədə Rübabə Muradova möcüzələr yaradırdı. Və indi onun bir zamanlar dayandığı yerdə dayanmışam. Həmin o söylədiyi mənzərə göz önümdə canlanır ki, gənc bir qızdır, yeni yetmə bir qızdır, səmada təyyarələr uçur. Bilir ki, bu Azərbaycan təyyarəsidir. Onun içərisində bəlkə bir Azərbaycanlı oturub sürür və arzu edir ki, o təyyarə onu haçansa Azərbaycana aparsın, Bakıya çatdırsın. Əl eləyir, əl yerləyir aşağıdan o təyyarəyə. İndi mən buradan, onun bir zaman dayandığı bu məkandan ona əl yerləyirəm, ona salam göndərirəm. Onun ruhuna təşəkkürlər eləyirəm ki, belə bir ömür yaşadı, belə bir irs yadigar qoyub getdi. Rübabə xanımı düşünürəm, fəxrdə düşünürəm, fərəhlə düşünürəm, iftixarla düşünürəm, amma həm də biraz xiffətlə, biraz kədərlə düşünürəm. Böyük adına, böyük sənətinə salam olsun. Şaqqıldaşı
Şövkət zəyirizəm, mənimdən bir adım gəlsin dirizəm. Salam olsun Şövkət zəyirizəm, mənimdən bir adım gəlsin dirizəm. Heydər baba gün sinəni dağlasın, Heydər baba gün sinəni dağlasın, üzün gülsün qulaqlarım ağlasın, üzün gülsün qulaqlarım ağlasın, uşaqlarım bir dəstə gül bağlasın, uşaqlarım bir dəstə gül bağlasın, yel gələndə bir gətirsin qoyalan, bəlkə mənim yatmış baxdım o yalan, ilməz idim dön gəlik var dönüm var, itkinlik var ayrılıq var ölüm var. Çıxış edir Fikrət Əmirov adına əməkdar kollektiv, Azərbaycan Dövlət Mahnı və Rəqs Ansamblının instrumental heyəti, bədii rəhbər Ağaverdi Paşayev, musiqi rəhbəri Mahir İbrahimov, konsertmeisterlər Azərbaycan Respublikasının əməkdar artistləri Əliağa Sədiyev və Xəyyam Məmmədov. Həsrətindən musiqisi Şəfiqə Axundova, sözləri Adil Babayevindir. İfa edir Azərbaycan Respublikasının xalq artisti Gülyanaq Məmmədova. Thank you.
Astoçan ey tarzan, qoy dinləsin əllər məni. Ləhsə ləhsə biz rəvan olur, yoxşasın tellər məni. Səbr edib dözdüm vüsalı eşkinə, hicrana.
İntizar, musiqisi Səid Rüstəmov, sözləri Zeynal Cabbarzadənindir. İfa edir, televiziya muğam müsabiqəsinin diplomantı Vəfa Vəzirova. Thank you.
gözəliyəm ayrılığıyam zavrəmənin gətiribdir gözəliyəm ayrılığım zavrəmənin Hər görəyəm indiyə sana Eşqdən bir çarə məni Nə tapılmaz yetirə yarə mənə Onu da bilmirəm. Musiqisi Hacı Baba Həsənov, sözləri Novruz Gəncəlinindir. İfa edir Azərbaycan Respublikasının xalq artisti Nəzakət Teymurova.
Thank you.
elə sanmay ölmüşəm mən, ölməz mənim tək həyatam. Bir səfayam ki, bir rubabəyam ki, unutmaz hilqəti aləm mənim. İndi sevmirəm. Musiqisi Bəxtiyar Kərimov, sözləri Hafiz Baxışındır. İfa edir Azərbaycan Respublikasının əməkdar artisti Almaz Orucova. Sevmədin mənim, aradın eşqimə duman çəni. Sevmədin
Bəxtiyaram mən. Musiqisi Hacı Baba Həsənov, sözləri Bəxtiyar Vahabzadənindir. İfa edir Rəvanə Qurbanova. Sevdim seni.
Gəl bizə yar, musiqisi və sözləri Əli Baba Məmmədovundur. İfa edir Azərbaycan Respublikasının əməkdar artisti Səbuhi İbayev. Thank you.
xalq mahnısı Qara Gilə ifa edir Azərbaycan Respublikasının əməkdar artisti Arzu Əliyeva. Thank you.
zülfündən zəncir aman çiyninə salmsan zülfündən zəncir mən sənin əsirinəm gəl məni dindir aman o şirin Humayun təsnifi, ifa edir Azərbaycan Respublikasının əməkdar artisti Gülüstan Əliyeva. Ha
Şur təsnifi, gəl inad etmə, ifa edir Azərbaycan Respublikasının əməkdar artisti Fehruz Səxavət. Thank you.
məxmuz oldu mənim başıma hər gün. Bir eşqin uzundu, nə qədər tənidim. Öz hissini dustaq eləyən bəxtiyar olmam. Öz hissini dustaq eləyən bəxtiyar olmaz. Öz eşqimə, öz könlümü zindan elədim mən. Leyli və Məcnun operasından Şam səhnəsi. Musiqisi Üzeyir Hacıbəylinindir. İfa edir televiziya muğam müsabiqəsinin qalibi Səbinə Ərəbli. Baştan ayağa nədir uyanmam, dur dedilər, dəmbədən boyanmam.
Əfrasiyab Bədəlbəyli, Dumanlı Təbriz tamaşasından Qönçələbi mahnısı, sözləri Cəfər Cabbarlındır. İfa edir Azərbaycan Respublikasının xalq artisti Simarə İmanova. Məni candan usandırdı, cəhaldan yar usanmazmı? Məni candan usandırdı, cəhaldan yar usanmazmı? Oh!
Yandırdı qəlbimi. Musiqisi və sözləri Novruz Feyzullayevindir. İfa edir Azərbaycan Respublikasının əməkdar artisti Sevinç Sarıyeva. Thank you.
Anacan, musiqisi Bəxtiyar Kərimov, sözləri Ənvər Əlibəylinindir. İfa edir Azərbaycan Respublikasının əməkdar artisti Zakir Əliyev.
sənin qurbanınam ki Mən sənin qurbanınam ki Sən yarattın cismimi Bəxş edərdim ömrümü Olsaydı imkanım ana Ana Məhəbbət, musiqi və sözləri Əli Baba Məmmədovundur. İfa edir Azərbaycan Respublikasının xalq artisti Gülyaz Məmmədova. Can't
nəsi qal yaş ilə bir dəmdə kiryan olmayan dinə var məzlum gördüm bir bəlayı hicrən Şur təsnifi, Uca Dağlar, ifa edir Rübabə Muradovanın bacısı Tahirə Muradova. Hamınızı xoş gördüm, gələn əyaqlarınız var olsun. Necə deyim, bütün təşkilatçıların hamısını can sağlığı arz edirəm. Rübabə xanımın mahnısından bir mahnıdan sizə hədiyə edəcəm. Yeri-yeri mən də gəlim dalınca. Ay gidem oğlan
səhvalıdır, bağdır meşədir, bağdır meşədir. Sevgimin qəlbi saf, sanki şüşədir, sanki şüşədir. Ondan ayrı yaşama çətin peşədir, çətin peşədir. Ay gedən olan işit bir daya, sevirəm səni bala eşkimə dilan. Ay gedən olan eşit bir daya, sevirəm səni eşkimə dilan. Yeri yeri mən də gəlim dalınca, dəsmal et apar məni yanınca. Yeri yeri mən də gəlim dalınca, dəsmal et apar məni yanınca. Ağac olaydım, yolda duraydım, sən gələn yola kölgə salaydım. Ağac olaydım, yolda duraydım, sən gələn yola baba kölgə salaydım. Xalqıma qurban olum, yaşasın mənim xalqım. Xalqımın qabında baş əyirəm, yaşasın xalqım. Sağ olun, sağ olun.